At the same time, we expect that Armenia will comply with. Düşünürük ki Ermənistan 10 noyabr tarixli üç tərəfli bəyanatın müddialarına, o cümlədən kommunikasiyaların açılmasına əməl edəcək. Təəssüf ki, Ermənistan kapitulyasiya aktına imza atmasına baxmayaraq, bir il yarımdan çoxdur heç nə dəyişməyib. Bu qəbul edilməzdir. Əvvəla bu regionda disbalans yaradır. Çünki həmin bəyanatın əsasında Azərbaycan Qarabağın ermənilər yaşayan hissəsindən Ermənistana keçidi təmin edib. Bir il yarımdır ermənilər bu yollardan istifadə edirlər. Lakin azərbaycanlılar bizi Naxçıvanla birləşdirəcək Zəngəzur dəhlizindən Ermənistandan keçən yoldan istifadə edə bilmirlər. Bu ədalətli deyil və biz bununla razılaşmayacağıq. And this is not fair, and this is not just, and we will never agree with that.